kadını. Ay zeka balı. Laçın şəhərinin mərkəzi küçələrindən keçirik. Dağlar qoynunda bu şəhər 28 il idi ki öz sahiblərinin həsrətini çəkirdi. Elə biz də bu şəhərin, bu yerin, bu yurdumuzun, atı ucağımızın həsrətini çəkirdik. Artıq buradayıq. Operatorımız evlərdən göstərsin bizə. Dağlan evlər də var. Onlar əsasən çoxu 1992-ci ildə yandırılıb, sökülüb, dağılıb, talan edilib. Amma qalanlar da var. Yaşanması mümkün olan evlər də var ki, hələ salamatdır. Bu evin de gördüğünüz gibi kapı penceresini söküp aparklar. Burada başka bir tane.